Dedik ki, məsələn, məharətlərdə bir əsas məharətlər var. Ailiyə, ərarvada o əsas məharətlər 3 dənə məsələdir. 3 dənə mövzudur. Əvvəli ki, hamıdan da çox mühümmüdür. Elə bir evin bir növrəsidir. Ola bu əvvəl daşıdır. Yaxcı qulağı asmaqdır. Ki bu latin dilində məsələn, effektiv listening deyirik. Əsərli, əsər bəxş, müəssir qulaq asmaq, təsirli qulaq asmaq, dinləmək, gözəl eşitmək, bəli. Baxın, indi biz söhbət edirik, görürsünüz ki, bir tədad tamaşaçı oturub bundan baxır. Birinin elə tamam həvası burdadır, səsli səndə eşitmir. Ayrı zada da qulaq asmır. Biri de elə, məsələn, bura sözə qulaq asaq, basaq, məsələn, çayın içir, qəzasını nə yiyir, hərdən mi qulaq orada görür, telefon zəh vırır, vırmır, uşağından müvazib olur. İndi buradan soruşanlar ki, bu, məsələn, bu proqramın sözü, söhbəti, canı nəmin idi, hərə özündən bizzat deyir. Amma şahid iş, o olmaya ki, biz söhbət elədik. Ərarvad arasında, tamam dünyanın hər yanında təhqiqat görsədi ki, o şey ki, eləyə bilər, bulan müşkilatını tanıttırsın, problemini aradan götürsün, o əsərli qulaq asmaqdır, dinləməkdir. İkinci məsələsi, insan öz əvatifin, öz həyəcanlarının və o tərəfi müqayənə, həyat yoldaşının həyəcanlarını dərk eləyib, düz dərk eləyib və ona düz cavab verməkdir. Ki, məsələn, burada biz elə çünələn öz Azərbaycan dilində danışırıq. Biz Azərbaycanlıların burada bir miqdar problem varımızdır. Bizim tərbiyyət səviyyəmiz bücüdür ki, biz ehsasatımızı, həyəcanımızı görsətməğa biraz utanmağımız vardır. Çəkinirik. Hətta o bizim o mədəniyyətimiz elədir. Bizim kulturumuza qeydir, tariximizə qeydir. Əlbəttə, kulliyyət də yaxşıdır. Buna xatir ki, bu bahis olar ki, adam özün hifz eləsin. Amma bu kulliyyət də qəribələrə yaxşıdır. Xo, mən də gərək atamla, anamla, bacımla, qədəşimla, həyat yoldaşımla da gərək ehsasatımı düz deyəm. Həyəcanlarımı onlarla bölüşməliyəm. Yəni, misal üçün mən elə universitetdə öz klaslarımda ad aparıram, məxsusən o yerlərdəki türk uşağı çoxdur. Deyən, məsələn, sizin hansınızın ya yadınıza gəlir, ya görürsünüz, sizin ata-analarınız bayram günüdür, Noruz bayramıdır. Sizin yanınızda bayramı bir-birinə təbrik edələr, durub, məsələn, bayrama xatir öpüşəlir. Bəli. Bir-birlərinə bəli, əl verir. Təbrik deyirlər də. Bəli. Ya məsələn, fərz edin ki, atas ya anas bir uzaq səfərdən gəlir, getmişik bunun peşvazına. İndi məsələn, vazal ya rahəndə, metro iskanda. Səmimi surətdə onu qarşılayır. Yəni, görürük ki, burada biz Azərbaycanlıların bir miqdar həyəcanlarımızı dərkidə müşkül yoxdur, onları o birisi tərəfə yetirməkda, məsələn, xoq. Bu bahis olar ki, ərarvat arasında bu ehsasat olmaz, intizar bizə olar ki, o mənim həyat yoldaşım elə gərək özü mənim narahatçılığımı, xoşallığımı, sevdiyimi, sevmədiyimi, özü gərək təşxis verir. İndi haradan təşxis verir bu mənimdə? Çox maraqlıdır. Nöqtəyi işarə. Yəni, mən daha çox özüm axtarıb, çabalayıb, çalışmalıyam ki, öz həyat yoldaşımın davranışından bilim bunu alım ki, o məni sevir. Bədən, məsələn, biri qaşqabaq salıb. Min dənə illət ola bilər. Biz bilmirik nə idi. Biz elmi qeybimiz yoxdur. Bunlar biz hatta ki, evdə danışmalıdırlar. Pəs bu ikimizi mənə, bəli. Üçümüncüsü budur ki, bir dənə teçrinç var, deyir ki, reciprocal reinforcement, iki tərəfli təqviyyət eləmək, gücləndirmək, iki tərəfli bir-birinə padaş vermək, bəli, qarşılıqlı qarşı yaxşı